Ay adı güzel Fatıma Gülü Hazreti Bibi Ya Rahim حبيب قلوبنا وشفيع ذنوبنا أبا القاسم محمد وعلى آله الطيبين الطاهرين المعصومين المنتجبين المتخيرين واللعنة على أعدائهم أجمعين من الآن إلى يوم الدين أما بعد بسم الله الرحمن الرحيم وإذ يمكر بك الذين كفروا ليثبتوك أو يقتلوك أو يخرجوك ويمكرون ويمكر الله والله خير الماكرين صدق الله العلي العظيم İbadet itaatlerimizin kabulü hatırına, cemiyen envatımızın ruhunun şad olması hatırına salavat hediye edelim. İslam yolunda mücahidliği edilen, vətən yolunda şehit olanların ruhlarının şad olması hatırına salavat hediye edelim. Sehyonizmin, IŞİD terrorçularının, ermeni qəsbikarlarının tezliklə müzməhilli məhv-ü nabud olub aradan getmeleri xatirinə qərra salavat zikrəndir. İşğal altında olan cəmi İslam torpaqları ilə bahəm Qarabağ torpağında tezliklə azad olması xatirinə salavat zikrəliyək. Allah düşmənləri həmişə məkirli olublar. Allah düşmənləri daiman müminləri Allah yolunun davamçılarını öz məkirləri ilə, təxribatları ilə bir-birindən ayrı salmağa çalışarlar və bununla da öz məqsədlərinə nail olmaq istəyərlər. Sədrül İslamda Hazret Peygamber Huda sallallahu aleyhi ve aleyh 3 il gizlin təbliğat apardı. 3 il Allah'ın izniyle gizlin ona göre təbliğat apardı ki həqiqi müminler yetiştirə, həqiqi saf qəlbili, iman dolu qəlbili insanlar yetiştirə və Allah istəyən vəhdəti müminlərin arasında bərpa eləyə və 3 ilə buna nail oldu. Ondan sonra küfürdən, küfrün çoxluğundan, bütpərəstlərin çoxluğundan, Allahsızların gücündən, qüvvəsindən qorxmayaraq Allahın gücünə, qüvvəsinə sığınıb La ilahe illallah kəlamını bəyan elədi və buna nail oldu, müvəffəq oldu, bütün ərəb xalqlarını və bir çox əcəm xalqlarını La ilahe illallah şüarı altında bir araya cəmlədi, topladı və buna müvəffəq oldu. Bu, Allaha həqiqi inam, Allaha həqiqi etiqad, Allaha həqiqi sığınmağın nəticəsində baş verdi. Və Allah-u Teala vədə verir, bütün möminlər, bütün insanlar, bütün müsəlmanlar həqiqətən Allaha sığınarlarsa İn tənsurullah yənsurukum və yusəbbitu əqdaməkum buyurub Pərvərdigar-ı Aləm. Haçan Allaha kömək elə söz, yəni Allahın ki köməyə ehtiyacı yoxdur, yəni nə vaxt Allahın dininə xidmət elə söz,
Ne vaxt müsəlmanlar bir-birinizə yardım eləsöz, Allah da sizə kömək eləyəcək və Allah sizin qədəmlərinizi sabit qədəm eləyəcək. Yəni küfrün müqabilində, çətinliyin müqabilində, təhlükənin müqabilində Allah sizə yardım eləyəcək və Allah qoymaz ki siz çətinliyin müqabilində əyləsiz, titriyəsiz, geri çəkiləsiz. İndi müraciət edirik Enfal surəsinin 35-ci ayəsinə. Allah Teala Enfal surəsi 35-ci ayədə buyurur ki: "Və iz yemkuru bikəlləzinə kəfəru." Ya Peyğəmbər, o kəslər ki kafir idilər, o kəslər ki Allahsız idilər, sənə məkr eləyirdilər. Yəni sənin üçün hiləgərcəsinə planlar qururdular. Liyusbituka, ya səni sakit eləsünlər, sakitləşdirsünlər, yəni dünya malı ilə səni aldatmaq istəyirdilər. Av yaqtuluka, əgər sakit qalmasan, səni öldürmək istəyirdilər. Av yuxricuka və yaxud da səni sürgün eləmək istəyirdilər. Yəni düşmənlər, Qureyşin bütpərəstləri bir araya gəldilər. Dedilər ki, Həzrəti Muhammed la ilahe illallah kəlamı ilə bizim gücümüzü, qüvvəmizi əlimizdən alır. Ya Həzrəti Muhammed'i dünya malı ilə ələ almalıyıq. Gördülər ki, Həzrəti Peyğəmbər dedi ki, günəşi sağ əlimə, ayı sol əlimə verələr və məndən xahiş eləyələr ki, bir dənə la ilahe illallah kəlamını demə, mən la ilahe illallahdan üz döndərmərəm, mən bu kəlamı şiar eləyərəm dilimdə. Gördülər ki, olmur, dünya malına aldanmır. Av yaqtuluka. Sonra istədilər ki, səni öldürələr. Neynə? 40 nəfər qəbilə bir araya gəldi, 40 nəfər qəbilə toplandı. 40 nəfər qəbilədən bir nəfər pəhləvan seçdilər. Yəni 40 qəbilədən hərəsindən bir nəfər seçilərsə neçə nəfər elədi? 40 nəfər. Dedilər ki, gedin gecə ilə Həzrət Peyğəmbəri yatan yerdə öz yatağında öldürün. Bəni Haşim Həzrət Peyğəmbərin qanını tələb eləyəndə onda görsün ki 40 nəfərdilər bunlar, 40 qəbilədir. Bəni Haşim eləyə bilməz ki 40 qəbilə ilə müharibə eləsin. Onda qan pulu, diyə pulu almaqla kifayətlənər. Əksi təqdirdə, əgər Bəni Haşim Həzrət Peyğəmbərin qanını 40 qəbilədən tələb eləyərlərsə, məğlub olar. Bir qəbilə, uzağı bir qəbilədən 100 nəfər qılınc vuran olar. 40 qəbilə ilə döyüşə bilməz. Yəni 4000-5000 nəfər adamla döyüşə bilməz. Döyüşsə də məğlub olacaq. Av yuxricuka, yaxud da səni xaric eləmək istəyərlər. Sürgün eləmək istəyərlər. Allah Teala Cənabı Cəbrailin vasitəsi ilə Həzrət Peyğəmbərə buyurdu ki, ya Rəsulallah, gecə yerini tərk elə, səni öldürmək istəyirlər. Və qissəni bilirsiniz, Həzrət Əli əleyhissalam Həzrət Peyğəmbərin yerində yatır. Həzrət Peyğəmbər gecə ilə öz məkanını tərk eləyir bir mağarada, sığınır, Allaha pənah aparır. Mağaranı da Allah Teala hörümçək toru ilə torluyur. Gəlirlər izahdaranlar, mağaranı tapırlar, amma baxıb görürlər ki, mağara hörümçək toru ilə qat-qat qalınlayıbdır, bağlanıbdır. Dedilər ki, bura bir adam girməyibdir. Bura bir adam daxil olsa, bu hörümçək toru dağılardı, sökülərdi. Bu qədimdən qalma tordur. Allah Teala onların zehnini aldatdı. Və Allah Teala buyurur ki, Vayam kuruna, onlar sənə hilə eləyirlər. Vayam kurullah, Allah da onların öz hiləsini öz başlarına döndərdi. Vallahu xeyrul makirin, Allah ən gözəl plan çəkəndir. Allah ən xeyirli məkrin sahibidir. Allah Teala onları hörümçək toru ilə ələ saldı. Yəni Allah Teala bir nəfəri əgər qorumaq istəyirsə, 1000 nəfər onu öldürüb aradan aparmaq istəsə də müvəffəq olmaz buna. Enfal surəsi 35-ci ayədə məhz Allah subhanahu və teala bu haqda gözəl bəyanat verir, gözəl xəbərdarlıq eləyir. Nədir? Həzrət Peyğəmbər Allaha sığınmışdı.
Nədir? Əli əleyhissalam Allaha təvəkkül edib Həzrət Peyğəmbərin yerində yatmışdı. Gəldilər Peyğəmbərin örtüyünü, biz adyal deyəlik ki, yatandakı üstünə adyal çəkər. Gəldilər Həzrət Peyğəmbərin yataq örtüyünü qaldırdılar. Gördülər ki, Peyğəmbər deyil, Əli idi onun yerində yatıb. Hardadır sənin dostun? Hardadır əmin oğlu? Hardadır Peyğəmbər? Dedim, əgər onu mənə tapşırmışsınız ki, ya məndən də tələb eləyirsiniz. Döydülər Əli əleyhissalamı, möhkəm döydülər. Dedilər ki, Peyğəmbərin yerini de. Əli əleyhissalam cavabında dedi ki, mən Peyğəmbər bilmirəm indi hardadır. Həqiqətdə də bilmirdi ki, yolun hansı səmtindədir. Dedi, mən indi bilmirəm ki, Peyğəmbər hardadır, hansı istiqamətdədir. Bununla da Allah-u Teala düşmənlərin məkirli planını məhv elədi. Və Allah-u Teala özü plan çəkdi onlar üçün. Neylə? Hörümçək toru ilə. Allah-u Teala ən zəif ev ki, hörümçəyin evidir. Püflə yıxılar hörümçəyin evi, Allah-u Teala hörümçək toxumu ilə onları ələ saldı. Bəli, Allah-u Teala İslam düşmənlərin, Allah düşmənlərin, Allaha inanmayan, Allahla müharibə eləyənləri bu cür ələ salır. Buna misal olaraq, beynəlxalq sehyonizm 40 devletin dəstəyinə Qəzza zolağını bombaladı. Və Allah Subhanahu və Teala baxmayaraq ki, onlar bir-birlərinə dəstək verirlər, baxmayaraq ki, bir-birlərinə yardım eləyirlər, baxmayaraq ki, bir-birlərinə maddi və mənəvi dəstəkçidirlər, Allah Subhanahu və Teala müqavimətin əzimli müqaviməti ilə onları məhv eləyib tezli ilə Qəzzəni tərk eləməyə məcbur elədi. Və alimlərin də əhl-i beytə istinadən duaları vardı. Allahummə şəğili zaliminə biz zalimin. Pərvərdigarı aləm zalimları bir-birinə müsəllət elə, zalimları bir-birinə düşmən elə ginə. Və görürsən də ki, bu günləri beynəlxalq aləmdə güc, qüvvə sahibləri bir-birləri ilə mənəm-mənəmlik müharibəsi aparırlar. Güc müharibəsi aparırlar. İkisi də zalimdir. İkisi də fasiqdir, ikisi də kafərdir, ikisi də Allahsızdır, amma Allah Teala bu böyük qüvvət sahibləri olan Allahsızları bir-birinə düşmən eləyibdir. Bu Allahın gücüdür, bu Allahın qüvvəsidir. İndi əgər bizim torpaqlarımız işğal olunur, erməni qəsbikarlar tərəfindən işğal olunur, heç də ermənilər bizim torpaqlarımızı işğal eləmiyiblər. Yəni, onların arxasında olan Rus qüvvələri, batil qüvvələr, həm Ruslar, həm Sehyonizm, həm BMT, həm NATO, həm Amerika qüvvələri onlara yardım eləyib. Bir dəfə də Azərbaycan hökumətinin, Azərbaycan xalqının xeyrinə bir qərar verməyiblər. Bir dəfə də Azərbaycanın xeyrinə, mənfəətinə, Qarabağın işğalında bir qərar verməyiblər. Ən möhkəm sözləri bu olub ki, siyasi iradə göstərir. Və inşallah Azərbaycanın qüvvəsi, Azərbaycan əskərlərinin qeyrəti, Azərbaycan əskərlərinin etiqadi, şicaəti sayəsində ümidvarıq ki, Allah Subhanahu və Teala yardım eləyə və Allahın izni ilə torpaqlar məgər bu yolla azad ola bilər. Ayrı yolla torpaq azad olmur. Allah düşmənləri daiman Allah sevərlərlə mübarizə aparırlar. Daiman Allah sevərləri aradan aparmaqdan ötəri çalışırlar və onlar heç vaxt müsəlmandan razı qalmayacaqlar. Lən yarda ənkəl yəhudə və lən nəsarə hətta tətəbi əmillətəhu. Peyğəmbərə Allah Teala xitab eləyir. Heç vaxt səndən razı qalmaz nə yəhudilər, nə nəsranilər. Heç vaxt səndən razı qalmaz. Hətta dönüb onlardan olmuş olsun da belə. Və biz elə güman eləməyək ki, bizim torpaqlarımız ermənilər tərəfindən işğal olunur. Və yaxud da ki, Qəzzə siyonizm tərəfindən işğal olunur. Qəzzə siyonizm tərəfindən işğal olunur. Bu mənada ki, Amerika və Qərb devletlərinin mükəmməl dəstəyi ilə.
Filistin xalqının torpağı işğal altına alınıbdı məhz bunların dəstəyinə. Və bu tərəfdən Qarabağ torpağı işğal olunubdu. 25 ildir işğal altındadır, 25 ildir təhlükə altındadır, 26 ildir bu problem başlayıbdı Rus siyonizmin yardımı ilə. Və Allah Taala görürsən ki, bunlar necə bir-birinin canına müsəllət eləyir. Görürsən ki, Allah Subhanahu ve Teala bunları necə qarşı-qarşıya qoyur. İmkanı yox diye, nə qədər siyasət eləsin, nə qədər məkirli olsun, nə qədər plan çəksin, Allahın da öz planı var. Vallahu xeyrul makirin buyurur Pərvərdigarı Aləm. Allah ən gözəl və ən xeyirlidir. Pərvərdigarı Aləm yine de Enfal suresi 45. ayədə buyurur ki ve qatiluhum hatta la takuna fitnetun ve yakuna din kulluhu lillah. Allah Teala buyurur ki o kafirler ki sizi evlerinizden çıkardılar, o kafirler ki sizin dininizden ötürü sizinle vuruşurlar, sizin torpaqlarınızı işgal edirlər, sizin evlerinizi, mallarınızı, mülklerinizi qarət edirlər, onlarla savaşın. Ve qatiluhum, onlarla savaşın, hatta la tekune fitnetun, ta o fitne aradan gedene kadar. Yani gerek torpaqlarımız azad olsun, gerek torpaqlarımız azad olsun, ayrı yolu yoktur. Gerek Gazze ve tamamı Filistin sehyonizm işgalından azad olma, hatta la tekune fitnetun, ta bu fitne aradan gedene kadar savaşın. Ve tekune din ve yakuna din kulluhu lillah, ve din tamamıyla Allah'a hatır olmalıdır. Ve din Allah'a hatır olmasın diyene dinin özünde tefriqa aparırlar. Dinin özünde cürebecüre mezhepler yaradırlar. IŞİD terrorcularını bir yaradırlar. Nusra cephesini o yandan yaradırlar. El-Qaidəni bu yandan yaradırlar. Asoni Suriyada güya Azad Suriye ordusu adı altında Vəhhabi Sələfi təkviri qruplaşmanı yaradırlar, məscidləri dağıdırlar, uşaqları da özləri qətl edirlər, məscidləri də viran edirlər. Heç olmasa tarixi abidə kimi sən gerek bunu saxlayasan, tarixi abidələri, İslam ənənələrini tamamilə aradan aparırlar. Özdə nə adla? Din adıyla. Allahu Əkbər deyərək. Allahu Əkbər deyən məscid dağıtmaz, Allahu Ekber diyen mescid patlatmaz, Allahu Ekber diyen körpe uşağı öldürmez. Hazreti Peygamber buyurdu ki, əsirlərinizlə rəftar eləyin, misli özünüzlə rəftar elədiyiniz kimi. Özünüz yemek yiyəndə əsirlərə də yemek verin, özünüz su içəndə əsirlərə də su verin, əsirləri döymüyün, əsirləri təhqir eləmüyün, bunlar bütün müsəlmanları mürtəd adıyla qətl eləyirlər. Kim fetva verdi ki Müslümanlar mürtetti? Hansı ayeye istinadan, hansı peygamberin sünne-i şerifesine istinadan Müslümanlara mürtet damgası vuruldu? Bəli, deyək kimin fetvasıyla, siyonizmin fetvasıyla, İngiliz istismar idaresinin xeyr duasıyla. 300 il bundan qaba, yani 280-290 il bundan qaba Vəhhabi cərəyanı yayıldı ve sonradan Vəhhabi cereyanını da bir neçə qola böldüler ki ta bunlar birbirleriyle savaşalar ve bunların hamısının zihnine yedizdirdiler ki bütün müsəlmanlar dindən çıxıb, bütün müsəlmanlar mürtəddi ve bütün müsəlmanlar mürtəd olduğuna göre qanı halaldı. Böyük bir dənə təhlükə yarattılar Afrika'da, Asiya'daki müsəlman ölkələrində ki tam müsəlmanlar zəifləyələr, siyonizmin planları yaddan çıxar, siyonizmə qarşı savaşmayalar. Hətta Azərbaycanda olanlar Qarabağ uğrunda şəhid olan əskərlərin qanına təhqirlər deyirlər, təhqir edirlər, onları şəhid saymırlar, onların qanının hədərə getməyini iddia edirlər. Bu bir təhlükədir. Bundan görək Azərbaycan hökuməti özü məşğul ola. Görək ki bu necə təhlükədir, görək ki bu necə qorxulu bir cərəyandır ki bir ana, bir ata öz evladını 19 yaşına yetiribdi, 18-19 yaşında
əskər yolluyur, o gedir vətəninin müdafiəsi uğrunda kafir ermənilərlə savaşır və şəhid olur. Bu yandan siyonizmin xeyr duası ilə yaranan cərəyan deyir ki, onların qanı hədərədir. Bundan gerek Azərbaycan hökuməti ciddi məşğul olar. Çünki həm millətin dininə, həm milli varlığına, həm suverenliyinə xəyanət eləyir bu qurum. Və bu xəyanətkarlar da gerek cəzalanalar. Baxalar, görələr ki, həqiqətən vətənini istəyən, həqiqətən dinini istəyən, həqiqətən ərazi bütövlüyünü sevən ruhani hansıdır? Siyonizmin xeyr duası ilə, xarici qüvvələrin dəstəyi ilə ölkədə çaxnaşma salan yalancı qurumlar hansılardır? Nəinki onlar üçün şərait yaradırlar və yaradıblar da, illər boyu yaradılıb onlar üçün şərait. Şərait yaradılmasaydı onlar üçün Əbu Bəkir məscidi tikilməzdi. Şərait yaradılmasaydı onlar üçün bu qədər bu sürətlə artmazdı. Şərait yaradılmasaydı gedib xarici ölkələrdə savaşmazdılar. Təbii bunlar üçün şərait yaradılıb bəzi xain qurumlar tərəfindən. Amma indi hal-hazırda buna necə ki ciddi reaksiya verilib, daha da ciddi reaksiya verilməlidir. Bu təhlükə, bu qara yara millətin arasından silinib atılmalıdır. İnşallah Allah'a an verdirək öz izzəti cəlalına. Pərvərdigar aləm işğal altında olan torpaqlarımızı tezliklə erməni qəsbikarlarından azad eləyəsin inşallah. Pərvərdigar aləm o əskərlər ki hal-hazırda səngərlərdə vətənin müdafiəsində durublar, Allah Taala onların nagahan düşmən gülləsinə tuş gəlməkdən hifz eləsin. Pərvərdigar aləm vətən yolunda, din yolunda şəhid olanların ruhlarını şad eləsin. Pərvərdigar aləm ölkəyə daxildən və xaricdən xəyanət eləyən tamamı qüvvələri tezliklə məhvunabud eləsin inşallah. Və pərvərdigar aləm mümin və müminələrin dualarını müstəcab eləsin. Xəstələrə şəfai acil inayət eləsin. Pərvərdigar aləm cəmi əmvatımızın ruhunu şad eləsin. Mübarək cümə günüdür ibadət itaətlərimizi bizdən qabul eləsin. Və pərvərdigar aləm bizi tezliklə düşmənlərimizin üzərində qalib qərar versin inşallah. İmam-ı Zaman Əccəlallahu Teala əleyhin nazənin qəlbin cəmişi ələrdən razı və xoşnud eləsin. Və pərvərdigar-ı aləm öz böyüklüyü, öz ehtiramı xatirinə bizim dualarımızı bizdən qəbul eləsin.